Salam, odlu alovlu bazarları olan odlar diyarının həlim xalqı. Zəhmət keçlərə salam. Salam, salam. Noruz bayramınız da mübarək. Yox, zarafat eləmirəm. Gördüm gündə bir bazar yanır, dedim yəqin parlament seçkiləri kimi Noruz bayramının da vaxtını qabağa çəkiblər, eləyiblər növbədən kənar Noruz bayramı. Bu gedişlə Azərbaycanda bir dənə bazar, bir dənə ticarət mərkəzinə də bir dənə supermarket qalmayacaq. Ya da elə biri qalacaq. O qalana da bravo. O gün qonşum Ziba xala deyir ki, abala, gördün necə yandırdılar bazarları? Həzrət Abbas haqqı, bu köpəy oğlu Urusun barmağı var bunda. Bizim malımız, bizim canımız gedir. Deputatın, nazirin nə vecinə? Neft pulundan milyonları yığıb altına. Olan biz kasıbları olur. Dedim, ay Ziba xala, bu kasıb elə bilirsən, niyə susur, haqqını istəmir. İstəsin də. Deyir, nə bilim, ay oğul, mən siyasətə qarışmıram. Müğənnilərin, aktyorların, sosial şəbəkə istifadəçilərinin, ay kişi, filankəsin qızı axşam saat 9-da küçədən gəlirdi, nəsə zibili var deyib də, qonşunun həyatına belə qarışan insanlarımız öz taliyyələrinə gələndə mən siyasətə qarışmıram deyir. Qarışma, atan balası, qarışma. Siyasət onsuz da qarışdığına qarışıb, səni də çəkib, salıb o zibilin içinə. Gedəni saxlamazlar deyib atalar, amma gedənin birini saxlamaq qərarına gəldim. Dedim ki, neçə illərdir bu xalqın qeyrətli oğul və qızlarının cibinə haqqına girən, neçə-neçə insanın həyatının ən gözəl çağlarını həbsdə yaşamasına səbəbkar olan birinin nəfəsliyini sona qədər bağlayaq. Necə ki, o bir zamanlar Kasbi liseyinin mühasibləri, Fərahi Möhbalıyevin, Tural Məmmədovun timsalında onlarla məsum insanın, neçə-neçə jurnalistin dörd divar arasında kiçik bir nəfəslikdən hava almasına səbəb olmuşdu. Bəli, bugün sizə Əli Həsənov mənim dostumdur adlı indiski kinomuzun üçüncü ümid edirəm ki, Əli Həsənov üçün sonuncu seriyasını nümayiş etdirəcəm. Xoşbəxt sonluq söz vermirəm ən azından Əli Həsənov üçün, çünki kifayət qədər faktlarla bol olacaq bugünkü verilişimiz. Hə, nə deyirsiniz? Başlayaq? Başlayırıq, ha? Boşu. Hə? Ay, di gəldən, ha? Başlayırıq. Nə kino idi elə? Hindiskidir, İrasim qağa deyir, qabağa ağlamalıdır, dalı hırıldamalı. Verilişin kulminasiya hissəsinə keçməzdən öncə elə Fərahi Möhbalı və Tural Məmmədov haqda bir-iki məsələni diqqətinizə çatdırmaq istəyirəm. Prezidentin ex-ictimai siyasi məsələlər üzrə köməkçisi Əli Həsənovun kurasiyasında olan, təsisçisi isə həyat yoldaşı, Sona Vəliyev olan Kasbi liseyinin mühasibləri Tural Məmmədov və Fərahi Möhbalıyev elə Sona Vəliyevanın xüsusi təşəbbüsü nəticəsində məhkəbəyə verilmişdi. Və Əli Həsənov hər vəclə onların azad olunmasının qarşısını alırdı, çünki istintaqın gedişinə vəzifəsindən sui-istifadə edərək təsir edirdi. Müstəntiqlər, prokurorlar, hətta hakimlər belə aparat əməkdaşının sözünün qabağına bir söz qoymaqdan qorxurdular. Mən bu haqda bu mirangın Əli Həsənova həsr olunmuş ilk iki buraxılışında danışmışdım. Nədənsə bu ilin 22 oktyabr 2019-cu il tarixində Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Tural Məmmədov və Fərahi Möhbalıyev 6 il cəza almaqla 3 il müddətinə şərti azadlığa məhkum ediliblər. Maraqlı məqam ondadır ki, məhkəmənin bu cür humanist addım atmasına görəsən nə səbəb olub. Amma bununla hər şey bitməyib. Kanalımıza müraciət edən Fərahi Möhbalıyev deyir ki, həbsdən azad olunduğu gündən günü qara olub. Belə ki, azadlığa çıxandan bir gün sonra, yəni 23 oktyabr 2019-cu il tarixində Əli Həsənov onların yaxın qohumları ilə əlaqə saxlayaraq onlara hədə qorxu gəlib. Əli Həsənov bu sözləri deyib. Onları o zindandan mən azad etdim. Məndən başqa heç kim onları azad edə bilməzdi. Mən onları sınamaq üçün həbs atdırmışdım. Onlar isə mənim ailəmi və özümü mətbuatda biabır etdilər. Bütün mətbuatdan onlar haqqımda olan məlumatları sildirmişəm. Əgər bundan sonra haqqımda mətbuatda hər hansı məlumat görsəm, onları yenidən həbs etdirəcəm. Statın sonu. Fərahi Möhbalıyev da Əli Həsənov işdən azad olunana kimi heç bir yerə çıxmayaraq evdə oturub ki, bu azğın məmurun qəzəbinə gəlib yenidən şərlənərək həbs olunmasın. İndi isə Fərahi Möhbalıyev mənə müraciət edərək ölkə başçısı İlham Əliyevə və birinci vitse-prezident Mehriban Əliyevaya şikayət məktubu ünvanladığını bildirib. O məktubunda dəfələrlə Əli Həsənovun qanunsuz əməlləri ilə bağlı ölkə rəhbərinə məktub ünvanladığını, amma hər dəfəsində bu məktubların prezidentə çatmasının qarşısının administrasiyanın sənədlərlə və vətəndaşların müraciətləri ilə iş şöbəsinin müdürü Süleyman İsmayılov tərəfindən alındığını bildirir. Fərahi Möhbalıyev iddia edir ki, hətta Süleyman İsmayılov da onun kimi yüzlərlə məmur Əli Həsənova yaranmaqdan ötürü yaxın qohumlarının övladlarını Kasbi liseyində təhsil almağa göndərib.
Fərahim Möhbalıyev məktubunda yazara bildirir ki, 16 oktyabr 2018-ci il tarixində saat 18:30 radələrində Sona Vəliyeva tərəfindən Kaspi şirkətinə çağırılan Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin 4 nəfər əməkdaşı Tural Məmmədov və onu Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin binasına gətiriblər. Onlar izahat verməyərək vəkil tələb etsələr də onlara buranın şahı da, vəkili də bizik və əmir yuxarıdandır deyərək onlardan məcburi qaydada izahat aldıqdan sonra 15 gün müddətində qeyri-qanuni şəkildə Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin saxlama kamerasında saxlayıblar. O iddia edir ki, dəfələrlə Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsində qanunsuz saxlanılmaları və psixoloji təzyiqlərə məruz qalmaları haqqında Daxili İşlər Nazirliyinə, Baş Prokurorluğa və Ombudsman aparatına şikayət ərizələri yazmaqlarına baxmayaraq, heç bir qurum şikayətə baxmamış və hətta Əli Həsənovdan qorxduqlarını dilə gətirmişdilər. 3 il sınaq müddəti kimi dövlət və yerli özün idarə orqanlarında rəhbər və maddi məsul vəzifə tutmaq hüququndan məhrum edilməklə şərti cəza tətbiq edilən Fərahim Möhbalıyev ölkə başçısına müraciət edərək bildirir ki, himayəsində 2 az yaşlı övladı olan bir gənc ailə başçısı kimi məhkəmənin bu qərarından sonra öz ailəsini necə dolandırmalıdır. Fərahim Möhbalıyev məktubunda iddia edir ki, Prezidentin 16 dekabr 2016-cı il tarixində nəqd hesablaşma haqqında qərarını heçə sayan Əli Həsənovun həyat yoldaşı Sona Vəliyeva təsisçisi olduğu Kaspi təhsil şirkətində Fətullah Gülən terror şəbəkəsinin üzvü olan direktor Elnur Əliyevlə əlbir olaraq nəinki təhsil haqlarını nəqd formada yığmaqda davam etmişdilər. Hətta illik 6 milyon manata yaxın olan gəlirlərini dövriyyədən gizlədərək illik dövlət büdcəsinə 1 milyon manata yaxın vergi öhdəliyindən yayılmışdılar. O iddia edir ki, Kaspi adı altında fəaliyyət göstərən təhsil ocaqlarının illik 12 milyona yaxın gəlirlərini dövriyyədən gizlədərək dövlət büdcəsinə vergi ödəməkdən yayınan Əli Həsənov, vergi əməkdaşlarına Sona Vəliyevanın əmisi oğlu, Beynəlxalq Mətbuat Mərkəzinin direktoru Azər Vəliyevin əli ilə işi ört-basdır etmək üçün rüşvət də verib. Bütün bunlarla bağlı Vergilər Naziri Mikayıl Cabbarova dəfələrlə şikayət məktubu yazaraq şirkətdə vergi yayınmalarının olmasını və hətta son 3 ildə niyə, nə səbəblə vergi yoxlamasının aparılmaması barəsində müraciət edən Fərahim Möhbalıyev məktubda qeyd edir ki, görünür Mikayıl Cabbarov da Əli Həsənovdan qorxduğu üçün bu şikayətlərə reaksiya verməyib. Fərahim Möhbalıyev məktubunda qeyd edir ki, Əli Həsənov dövlət büdcəsindən ayrılan vəsaitlə Bayıl qəsəbəsində jurnalistlər üçün ona məxsus Portos MMC tərəfindən tikilən binanın birinci mərtəbəsini öz ailə biznesi üçün ələ keçirib. Orada Kaspinin Bayıl filialını açmaqla yanaşı və onlara məxsus şirkətlərdə jurnalist kimi işləməyən işçilərə binadan evlər verib. O bildirir ki, bundan əlavə Əli Həsənov Yasama rayonunda yerləşən Rus kitab evinə görə hər ay Rusiya Federasiyasından aldığı maliyyə yardımı ilə tabiəçiliyində olan 7 QHT-yə, kütləvi informasiya vasitələrinə dövlət fondundan tabiəçiliyində olan qəzetlərə, Azər Mətbuat Yayıma dövlət büdcəsindən hər il ayrılan 100 minlərlə manat dəyərində qrant layihələrindən əldə etdiyi pulla Gürcüstan, Ukrayna və Türkiyədə şirkətlər açaraq bu tikinti şirkətləri vasitəsilə ölkədən pulu oğurluyur. Fərahim Möhbalıyev iddia edir ki, Əli Həsənov həyat yoldaşı Sona Vəliyevanın qara kassası sayılan Milli Televiziya və Radio Şurasının sədri Nur Şiravan Məhərrəmlinin xalası oğlu Etiram Kərimov vasitəsilə ona hədə-qorxu gələrək bunları deyib. Get nə bilirsən elə, kimə deyirsən de, ölkənin sahibi bizik. Kaspi Liseyi Tural Məmmədov və Fərahim Möhbalıyevın yenidən həbs olunması üçün 6 noyabr 2019-cu il tarixində Bakı Apellyasiya Məhkəməsinə Ağır Cinayətlər Məhkəməsinin çıxardığı hökmdən narazı olduqları haqda şikayət ərizəsi verib. Sonda Fərahim Möhbalıyev ölkə rəhbərindən saxta ittihamla həbs olunduğuna səbəb olan Əli Həsənov, Sona Vəliyeva, Etiram Kərimov, Elnur Əliyev, Əli Həsənovdan qorxaraq saxta sənədlər tərtib olunmasında əli olan Baş Prokurorluq yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin müstəntiqi Elnur Üstəmov, sərbəst auditor Mübariz Məhərrəmov saxta hökm verən Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Azər Paşayev barəsində hüquqi ölçü götürülməsi üçün Baş Prokurorluğa göstəriş verməsini və Bakı Apellyasiya Məhkəməsində işinə obyektiv baxılması üçün göstəriş verməsini xahiş edib. İndi isə keçək əsas məsələyə. Əli Həsənovla bağlı son verilişdən sonra maraqlı bir məlumat əldə etmişik. Məlumatı bizə ötürən mənbə sadaladığımız faktları əsaslandıraraq daha dəqiq məlumatlarla çıxış edib və bilmədiyiniz bir neçə yeni faktı da işıqlandırmamızı xahiş edib. Keçək bu məlumatlara. Keçən verilişlərdə də qeyd etdiyimiz kimi, aylardır mətbuatın gündəmindən düşməyən Kaspi Təhsil Şirkətinin təsisçisi
Prezidentin sabiq ictimai-siyasi məsələlər üzrə köməkçi Əli Həsənovun həyat yoldaşı Sona Vəliyevadır. Amma direktoru Elnur Əliyevdir. Məlumatı ötürən mənbə iddia edir ki, Elnur Əliyev Fətullah Gülən terror şəbəkəsinin üzvüdür. Onu da bildirək ki, Elnur Əliyev təkcə Kaspi təhsil şirkətinin direktoru deyil, həm də Sona Vəliyevanın şərikidir. Bəli, şəriki. O, Sona Vəliyeva ilə 50-50-yə işləyir. Onu da qeyd edək ki, Kaspi adı altında fəaliyyət göstərən bütün məktəblər, bağçalar, məktəbə qədər hazırlıq kursları, abuturiyent kurslarının və s. yerləşdiyi binalar hamısı Əli Həsənovun şəxsi əmlaklarıdır. Mənbə bildirir ki, həddindən artıq yerli baz və qohumbaz olan Sona Vəliyeva Gülənçi Elnur Əliyevlə şərik olmasını heç də könüllü istəmir. Belə ki, Sona Vəliyeva Kaspinin hər bir filialından gələn gəlirdən 30% icarə haqqı kimi öz gəlirini götürdükdən sonra yerdə qalan məbləği Elnur Əliyevlə 50-50-yə bölür. 2014-cü ildə ölkədə fəaliyyət göstərən türk liseyləri bağlandıqdan sonra bundan istifadə edən Fətullahçılar özlərinə yeni himayədar olaraq Əli Həsənovu tapdılar. Gündəmdə Fətullahçılara rəqib kimi görsənən Əli Həsənov əslində öz şirkətlərində onları himayə etməklə şərik işləyir. 2014-cü ildə bağlanan türk liseylərində işləyən müəllimlərin aqibəti necə oldu, heç bilən varmı? Deyim. Hamısı bugün Kaspi təhsil şirkətində fəaliyyət göstərir. Bugün Kaspidə işləyən müəllimlərin 70% türk liseylərində işləyən və türk liseylərində oxuyan tələbələrdir. Əgər bugün sən işə düzəlmək istəyirsənsə və əgər türk liseyinin məzunusansa, çox asanlıqla Kaspi təhsil şirkətində işə düzələ bilərsən. İşə götürmə məsələlərinin hamısına Elnur Əliyev özü baxır. Elnur Əliyevin Fətullah Gülənçilərlə əlaqəsini görmək üçün şirkət məktəblərində şagirdlər üçün gətirilən məktəbli formalarının Türkiyənin Natura Geyim şirkətindən alınması haqda müqaviləyə baxmaq kifayətdir. Bir az Natura Geyim şirkətini araşdırsaq görərik ki, şirkətin naturageyim.com saytının ana səhifəsində işlədiyi məktəblər Gülən şəbəkəsinə aiddir. Hər il Kaspi təhsil şirkəti 50.000 manat dəyərində paltar sifariş verir. Bu işin icrasını isə Elnur Əliyev öz tələbə yoldaşı olan Akşin Məmmədova həvalə edib. Belə ki, şirkət neçə illərdir ki, Türkiyədən gətirdiyi paltara görə gömrük rüsumundan yayınmaq üçün və dövlət büdcəsinə 36% vergi ödəməmək üçün məktəbli formalarını öz adına deyil, hər hansı fiziki şəxslərin adına gətizdirir. Bəs ödənişi necə edir? Onu da deyim ki, Kaspi liseyi banka saxta müqavilə sənədi təqdim etməklə ödənişi həyata keçirir. Bildirildiyinə görə liseylərdə şagirdlərə məktəbli formalarının bir ədədi pulsuz paylanır. Əgər ikinci dəstə almaq istəyirsənsə, əlavə pul ödəməlisən. Liseyin şöbələrində mağazalar fəaliyyət göstərir. Hətta burada da Kaspi liseyi vergidən yayınaraq əlavə dəyər vergisi hesabatı verməməklə yanaşı satış göstərdiyi üçün kassa aparatı quraşdırılmalı olduğu halda onu belə etməyib və paltar satışından əldə etdiyi gəlirdə vergidən və dövriyyədən gizlədilir. Gələk liseyin vergidən yayma məsələsinə. Mən inanmıram ki, Vergilər Nazirliyi bu faktdan xəbərsizdir, amma yenə də bilmədiyini hesab edərək, Vergilər Nazirliyinin xüsusilə də Nazir Mikail Cabbarovun fikrini bu faktlara yönətmək istəyirəm. Məlumatı verən mənbənin sözlərinə görə liseydə fəaliyyət göstərdiyi 2014-cü ildən bu yana yalnız bir dəfə vergi yoxlaması aparılıb. O da 2016-cı ilin aprel ayında. Həmin yoxlama dövrü ərzində də liseyin 1 milyon manata yaxın vergi öhdəliyi yaranmışdı. Əli Həsənovun dövrəyə girməsi və eks-vergilər naziri Fazil Məmmədova zəngi nəticəsində həmin 1 milyon manatın əvəzinə 100 min manat büdcəyə pul keçirtməklə və vergi əməkdaşlarına 3 min manat Eytiram Kərimovun rüşvət verməsi ilə məsələ həll olundu. Bunu şirkətin şəxsi hesab vərəqəsində də görmək mümkündür. Liseyin hal-hazırda 2 Azərbaycan dili təmayüllü və 1 də ingilis dilli təmayüllü məktəbi var. Liseydə 1200 nəfərə yaxın şagird təhsil alır. Təhsil haqqının illik orta qiyməti 6500 manatdır. Lakin liseyi daima şagird sayını vergidən gizlətməklə gəlirini də az göstərir. Belə ki, liseyin verdiyi hesabatlara baxsaq görərik ki, 2016-cı il üçün təqdim edilən mənfəət vergisi bəyannaməsində liseyi öz gəlirini azaldaraq 1,7 milyon manat göstərib. Halbuki liseyin həmin il üçün qeyri-rəsmi gəliri 4,5 milyon manat olmuşdu. Azaldılan 2,8 milyon manat gəlirin 20%-ni hesablasaq, bu da Kaspi liseyin təkcə 2016-cı il üçün dövlət büdcəsinə 560 min manat məbləği ödəmədiyi ortaya çıxır. Digər illər üzrə isə, yəni 2017 və 2018-ci illər şirkətin təqdim etdiyi bəyannamələrə baxsaq görərik ki, liseyi heç 2017-ci il üçün mənfəət vergisi bəyannaməsi təqdim etməyib.
Halbuki əldə etdiyimiz məlumatlara görə isə liseyin 2017-ci il üçün gəliri 5,5 milyon manat olub. 2018-ci il üçün təqdim etdiyi mənfəət vergisi bəyannaməsinə baxsaq isə liseyi onun haqqında məhkəmə prosesi getdiyi üçün xalq xətrin qalmasın deyə 2,3 milyon manat gəlir göstərib. Əgər məhkəmə prosesi olmasaydı, yəqin ki, heç onu da göstərməzdi. Lakin şirkətin 2018-ci il üçün gəlirləri 6 milyon manat olub. Bunu əyani sübut etmək üçün liseyin statistika idarəsinə və təhsil nazirliyinə şagird sayı barəsində təqdim etdiyi hesabata baxmaq kifayətdir. Liseyin 1000 nəfərdən çox şagirdi olduğu halda və hər şagird üçün təhsil haqqının minimum 6000 manatdan götürsək, bu da 6 milyon manat edir. Necə olur ki, liseyə gəlirini 3,7 milyon manat azaldaraq 2,3 milyon manat göstərir. Belə çıxır ki, liseyin 400-ə yaxın şagirdi var, bəs onda statistika idarəsinə və təhsil nazirliyinə təqdim etdiyi hesabatda nəyə görə şagird sayını 1000 nəfərdən çox göstərib? Liseyin şəxsi hesab vərəqəsinə baxsaq görər ki, liseyin fəaliyyət göstərdiyi dövrdən bu yana balansında olan əmlakları görə nəinki hesabat verməyib, heç dövlət büdcəsinə ödəniş belə etməyib. Liseyin balansında isə 50 milyon manatdan çox daşınan və daşınmaz əmlak var. Şəxsi hesab vərəqəsində həmçinin onu da görmək olar ki, Sona Vəliyeva öz adına olan liseyin 2 filialı arasında hər lisey üzrə 13.500 manat olmaqla 2 lisey üzrə 27.000 manatlıq icarə müqaviləsi bağlayıb. Bunu isə lisey öz rəsmi xərclərini artırmaq və mənfəət vergisini az ödəmək məqsədi ilə edib. Çünki liseyin bank hesablarında icarə haqqının Sona Vəliyevaya ödənilməsi barəsində heç bir ödəniş tapşırığı yoxdur. Buna baxmayaraq, 2016-cı ilin aprel ayından bugünə kimi liseydə bircə dəfə də olsun vergi yoxlaması aparılmayıb. Yəqin ki, buna səbəb vergi əməkdaşlarının Əli Həsənovdan qorxmaları olub. Bundan istifadə edən Əli Həsənov və ailəsi öz biznes şəbəkəsini inkişaf etdiriblər. Sizi Kaspi Təhsil Şirkətinin əmlakları ilə tanış edirəm. Kaspi Təhsil Şirkətinin baş ofisi. Ofis Xətai rayonu, Xocalı prospektində yerləşir və Əli Həsənova 3,8 milyon manata başa gəlib. Kaspi Liseyinin 3 filialı var. Kaspi Liseyi Bakıxanov filialı, Sabunç rayonu, Bakıxanov qəsəbəsi, Sakit Qoca 176 ünvanda yerləşir. Bina Əli Həsənova 14 milyon manata başa gəlib və yeri qeyri-qanuni şəkildə özəlləşdirilib. Bu filialın tikintisi üçün binanın həyətində insanların qarajlarını və bağlarını əllərindən alıblar. Bunu isə Əli Həsənovun qardaşı Sabunçu rayon icra hakimiyyəti başçısının müavini işləmiş İsa Həsənovun vasitəsilə ediblər. Kaspi Ağşəhər filialı Xətai rayonu Xocalı prospekti 57A ünvanında yerləşir. Əvvəl klinika məqsədi ilə tikilən bu məkanı sonra da məktəb eləmək qərarına gəliblər. Bina Əli Həsənova 18 milyon manata başa gəlib. Kaspi International School Xətai rayonu Süleyman Vəzirov küçəsi Xətai estetik klinikasının arxası. Möhtəşəm görünüşü olan bu bina sözün həqiqi mənasında göz oxşuyur. Bu Kaspi şirkətinin ingilis dilli məktəbidir. Kaspinin 20-yə yaxın yerdə bağçaları, məktəbə qədər hazırlıq mərkəzləri və abituriyent kursları var və bunların hamısı Əli Həsənovun şəxsi əmlaklarıdır. Hər il bu filiallarda 7 milyondan çox pul dövr olunur. Filialların hər birini direktor Elnur Əliyevin müavinləri və qardaşları idarə edir. Necə deyərlər, əsl ailə biznesidir. Kaspi abituriyentin rəhbəri Elşən Əliyev Elnur Əliyevin qardaşıdır. Kaspinin reklam işlərini idarə edən və Yasamal filialına rəhbərlik edən Aydın Əliyev Elnur Əliyevin yaxın dostudur. Dini əqidəsinə görə vahavidir. Qardaşı Vasif Əliyev isə Kaspinin Sumqayıt filialının direktorudur. Mənbə iddia edir ki, hətta vahabilərin məscidi kimi tanınan Qaraçuxur məscidinin imamı Qurban Əliyevin oğlu liseydə Aydın Əliyev sayəsində güzəşli şərtlərdə təhsil alır. Aydın Əliyev özü də hər cümə Qaraçuxur məscidində ibadətlə məşğuldur. Kaspi Kids və Uşaq Bağçaları, həmçinin Əhmədli filialının direktoru Əli İskəndərov Elnur Əliyevin qrup yoldaşıdır. Əli İskəndərovun qardaşları Kaspinin Bayıl və Xətai filiallarının direktorlarıdır. Dini əqidəsinə görə vahabidir, o da hər cümə günü Qaraçuxur məscidində ibadətlə məşğul olur. Kaspi Masazır filialının direktoru və dərs vəsaitlərinin rəhbəri Tərlan Muradov da Elnur Əliyevin qrup yoldaşıdır. Kaspi Təhsil Şirkətinin bütün dərs vəsaitlərini o İrandan ucuz qiymətə gətirməklə şirkətə satır. Şirkət gömrük rüsumu ödəməsin deyə dərslikləri öz adına qətizdirmir. Kaspinin təsərrüfat, tikinti və alqı-satqı işləri Elnur Əliyevin daha bir qrup yoldaşı Akşin Məmmədov tərəfindən idarə olunur. Kaspinin Nərmanov filialı Nərmanov rayonu Əhməd Rəcəbli küçəsində yerləşir. Bu, Nərmanov rayonu icra başçısı Abidin Fərzəliyevin Əli Həsənova hədiyyəsidir, çünki Əli Həsənov ona himayədarlıq edirdi. Kaspinin Bayıl filialı. Bayıl ərazisində dövlət büdcəsindən ayrılan vəsait hesabına jurnalistlər üçün 2015-ci ildə tikilmiş binanın birinci mərtəbəsində yerləşir.
Kaspi Liseyi bu binanın birinci mərtəbəsini özəlləşdirib. Kaspi Elmlər Filialı Mətbuat Prospektində Beynəlxalq Mətbuat Mərkəzinin yerləşdiyi binada fəaliyyət göstərir. Həmin binanı Əli Həsənov özü tikdirib. Kaspi Əhmədli Filialı Ukrayna dairəsi yaxınlığında Aşıq Əli Əsgər küçəsində yerləşir. Əli Həsənovun öz evinin yerləşdiyi ərazidə. Əli Həsənov öz ətrafında yerləşən bütün villaları alaraq Kaspi Uşaq Bağçası və Kaspi kurslarını da orada yerləşdirib. Bu ərazi haqda xüsusi danışmalıq, çünki Əli Həsənov bu ərazi üzərində əməlli başlı hökmranlıq etməyə qərar verib. Belə ki, yaxınlıqda yerləşən bütün villaları alaraq, hətta orada heç bir avtomobilin keçməməsi üçün əraziyə şlaqbaumu yerləşdirən Əli Həsənov bir müddət öncə yaxınlıqda yerləşən Təbrik Şadlıq Sarayına qarşı əməlli başlı sərib yürüşünə başlamışdı. Belə ki, bu Şadlıq Sarayının oradan ləğv olunması üçün Əli Həsənova tabi olan televiziyalar və saytlar restoranın ətraf mühitdə böyük zərər vurduğu haqda materiallar verirdilər. Əli Həsənovun evindən mərkəzi yola qədər olan boş ərazidə isə heç kim cürət edib daşı daş üstünə qoya bilməyib. Kaspinin bundan əlavə də ona yaxın yerdə Bakıda və rayonlarda nümayəndəlikləri var. Həmin nümayəndəliklər franchising əsasında fəaliyyət göstərirlər. Yəni Kaspi Liseyi öz lisenziyasını 5 illiyi 10 min manata satmaqla yanaşı, hər ay həmin nümayəndəliklərin gəlirlərinin 4%-ni alır. Təbii ki, bütün bu gəlirlər vergidən gizlədilir. İndi isə keçək Əli Həsənov cənablarının obyektlərinə. Xəzər TV. Qeyri-rəsmi direktoru Şamxal Həsənov idi, amma bir müddət öncə onun bu vəzifəsinin əlindən alındığı və hətta həmin vaxt döyüldüyü də mediada gedən xəbərlər sırasında idi. Sənəd üzərində isə direktor Mahmud Taharlıdır. 2016-cı ildə Şamxal güya əsgər gedir deyə onun sənəd üzərindən direktorluğuna xitam verilir və onun yerinə Mahmud Taharlının direktor qoyurlar. Şamxal əsgər getməyib, əyninə bir gün belə hərbi forma geyinməyib, amma hərbi bileti var. Mahmud Taharlı Əli Həsənov gilin hüquq işlərini görür. Xətai Estetik Klinikası. Sənəd üzərində klinikanın adı Kaspi TMG-dir. Neçə illərdir ki, klinika Kaspi Təhsil Şirkəti adı altında gizlənir və şirkətin bir filialıymış kimi vergidən yayınır. Qeyri-rəsmi direktoru Talib Vəliyevdir. Talib Vəliyev Sona Vəliyevanın əmsi oğludur. Sənəd üzərində direktor Eytiram Kərimovdur. Eytiram Kərimov Milli Televiziya və Radio Şurasının sədri Nuşiravan Məhərrəmlinin xalası oğludur. 2005-ci ilə kimi Eytiram Kərimov 28 mayda əlində çek satırmış. Neçə illərdir ki, vergi ödəməməklə yanaşı, indi də ayda cəmsi 3000 manat vergi ödəyir. Halbuki, klinikanın aylıq xalis gəliri 50-60 min manatdır. Beynəlxalq Mətbuat Mərkəzi Mətbuat Prospektində yerləşir. Direktoru Azər Vəliyevdir. Azər Vəliyev Sona Vəliyevanın əmsi oğludur. Üzərindəki binanı da Əli Həsənov tikdirib. Ofisləri icarəyə verməklə gəlir əldə edir. Gəlirlərini qeyri-rəsmi əldə edir, vergidən yayınır. SV Trans Məhdud Məsuliyyətli Cəmiyyəti şirkətin bütün nəqliyyat işlərinə baxır. Direktoru Ədalət Vəliyevdir, Sona Vəliyevanın bacısının əri. Şirkət demək olar ki, normal vergi hesabatları verməməklə yanaşı heç ödəniş də etmir. 7 ədəd QHT. Hər il bütün bu QHT-lər qrant layihələrində qalib gəlirlər. Bütün maliyyə işlərini Eytiram Kərimov görür. Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının Fikrət Əmirov bir ünvanda yerləşdiyi ofisi də Əli Həsənova məxsusdur və şuraya icarəyə verilib. Ona görə də Azay Quliyev Əli Həsənova məxsus binada oturduğu üçün elə onun sözü ilə oturub durur. Elə yəqin buna görədir ki, Sona Vəliyevanın bütün QHT-ləri hər müsabiqədə qalib gəlirlər. Green restoranı Malakan Bağı adlanan ərazidə yerləşir. Kifayət qədər məşhur və müştərisi olan şəhərdə özünə məxsus yeri olan bir restorandır. Bibi restoranı bir zamanlar İnşaatçılar Prospektində Statistika Dairəsinin yaxınlığında yerləşən bu restoranın yeni ünvanı Xətai rayonudur. Xətai rayonu Yanğından Mühafizə İdarəsi ilə üzbəüz yerləşir və kifayət qədər geniş müştəri kütləsi var. Rus kitab evi Dom Ruskoy Knigi Yasama rayonunda Nizami metrosunun yanında yerləşir. Rus kitab evinin bu ilin oktyabrında fəaliyyətə başlamasının 10 illik yubileyi qeyd olundu. Tədbirdə Rusiyadan və Azərbaycandan yüksək çinli məmurlar, yazıçılar və media nümayəndələri də iştirak edirdilər. Tədbirdə əlbəttə ki, Əli Həsənov da iştirak edərək nitq söyləmişdi. Mənbə bildirir ki, Rus kitab evi üçün hər ay Rusiya Federasiyasından 10 min dollar maliyyə yardımı alınır və bu gizlədilir. Çünki pullar birbaşa olaraq Sona Vəliyevaya çatır. Azər Mətbuat Yayım Açıq Səhmdar Cəmiyyəti. Bu səhmdar cəmiyyətin Bakıda və rayonlarda çoxlu köşkləri var. Hamısı da icarəyə verilib. İcarədən isə babat gəlir əldə edilir.
Köşklərdə qəzetdən başqa nə desən satılır, su, siqaret, dondurma və s. rəhbərliyi qeyri-rəsmi olaraq Azər Vəliyev həyata keçirir. Kaspi Universiteti Dərnəgül metrosunun yanında 1 hektar torpa sahəsi var ki, burada Kaspi Universitetinin inşa olunması nəzərdə tutulurdu. Hətta bu fikri insanlara şüuraltı yeritmək üçün Əli Həsənova məxsus Xəzər televiziyasında dövlət dəstəyi hesabına çəkilən imtahan serialında liseyin Ağşəhər filialının loqosunun üzərinə Kaspi Universiteti yazılaraq təbliğat da aparılırdı. Portus MMC Bakı şəhəri Nizami rayonu Heydər Əliyev prospekti F-115 ünvanında qeydiyyatdadır. Jurnalistlər üçün tikilən binanı bu şirkət tikir. Qeyri-liqal sahibi Əli Həsənovun dostu Mehraç Babayevdir. Mehraç Babayev bu şirkətdə Əli Həsənovla şərikdir. Dubayda evlər. Dubayda Əli Həsənovun özünü və kürəkəni Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri Səttar Mehbalıyevin oğlu İsfəndiyar Mehbalıyevə məxsus 2 ev var. İsfəndiyar Mehbalıyev Xəzər rayonu polis idarəsinin rəisidir. Bundan əlavə Əli Həsənovun Noxanı və Birgəhdə də bağ evləri var. Nabranda obyektlər. Nabranda olan obyektlərin 80%-i Əli Həsənovun qudası Bayağ adını hifz elədiyimiz Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri Səttar Mehbalıyevə məxsusdur. Səttar Mehbalıyevdən söz düşmüşkən bu həmin Səttar Mehbalıyevdir ki, onun üzündən 2013-cü ildə Qarabağ qazisi Zaur Həsənov özünü yandıraraq 4 balasını yetim qoymuşdu. Mətbuatda o zaman gedən yazılara əsasən Səttar Mehbalıyevin adamları mərhum Zaur Həsənovun özünü yandırmamışdan bir neçə saat əvvəl başına torba keçirərək təzyiq göstərmişdilər. Səttar Mehbalıyev özünü təqsirkar bilməyib, amma nədənsə əl-ayağa düşərək qazinin dəfin və mərasim xərclərinin ödəniləcəyi, uşaqlarının hər birinə aylıq 300 manat pul veriləcəyi, ailəsinin hər bir probleminin həll olunacağı, həyat yoldaşı və uşaqlarının işlə təmin olunacağı və mərhumun ailəsinə 100 min manat bir dəfəlik yardım ediləcəyi açıqlamasını vermişdi. Əli Həsənovun biznes imperiyası bununla bitmir. Kaspi adı altında bir çox şirkətlər var ki, onlar da ailənin büdcəsinə kosmik məbləğdə pullar gətirir. Bunlar Aras Teleradio, Golden Prince, Kaspi Global, Mətbuat Evi, Kaspi AS, Kaspi Mətbuat Yayımı, Kaspi Qəzeti Məhdud Məsuliyyəti Cəmiyyətləri, Kaspi Tibb Mərkəzi, Xətai Estetik Klinikası, Yıldız International.com Ltd, Kaspi Kod 2-ci Kooperativi, Kaspi Global Turizm İnşaat, Taşımacılıq, İthalat, İhracat Limited Şirkəti, Ukrayna, Gürcüstan və Türkiyədə də bina tikintisi ilə məşğul olan bir neçə şirkət və bütün bu şirkətlər bayaq yuxarıda qeyd etdiyimiz Fikrət Əmirov bir ünvanında qeydiyyata alınıb. Keçək qohumlara. Cəbrayıl Vəliyev Sona Vəliyevanın qardaşıdır. Əvvəl Salatlının, indi isə Salyanın polis rəisidir. Belə desək, rayonda heç bir icra başçısını saymır. Qardaşı oğlanları. Anar Həsənov gömrükdə işləyir. Digər qardaşı oğlu isə Elçin Həsənov 26 yaşında İctimai TV-yə direktor müavini təyin edilir. Məlumata görə Elçin Həsənov Əli Həsənov vəzifədən azad olunmamışdan bir müddət öncə işindən azad olunsa da əmisinin köməyi ilə vəzifəsinə qaytarılıb. Xatırladaq ki, Elçin Həsənov 2012-ci ildə Odlar Yurdu Universitetinin hüquq fakültəsini bitirib, 2011-ci ildən İdman Azərbaycan kanalında müxtəlif vəzifələrdə işləyib. 2015-ci ildə İdman Azərbaycan kanalının direktor müavini vəzifəsinə təyin olunub, 2017-ci il mayın 4-dündən İctimai Televiziya və Radio Yayımları şirkətinin baş direktor müavinidir. Azərsu Sabunçu rayon direktoru Fərmayıl Vəliyev Sona Vəliyevanın əmisi oğludur. 2017-ci ildə elektron qaymə faktura çıxana kimi Kaspi liseyinin Bakıxanov filialı su pulu ödənişi etmirdi. Fərmayıl Vəliyev liseyin su borcunu silirmiş. Hər kəsin ədəbiyyatçı, şairə, ürəyi yumşaq bir qadın kimi tanıdığı Sona Vəliyeva əslində heç də deyildiyi kimi deyil. Belə ki, Sona Vəliyevanın kitablarını və şeirlərini başqaları yazır. Hətta Sona Vəliyeva onun kitablarının yazılması ilə məşğul olan şəxsə evdə verib. Onun Həsən bəy Zərdabinin həyatı haqqında yazdığı kitab əslində uğurluqdur. Tanınmış bir adam tərəfindən yazılan kitabı Sona Vəliyeva özünküləşdirib. Kaspi liseyində işləyən bir xadimə qadının oğlu ürək əməliyyatı keçirməli imiş və bunun üçün 6000 manat pul lazım imiş. Oğlu ölüm ayağında olan xadimə Sona Vəliyevaya müraciət edib, ancaq o həmin xanıma 1000 manat pul verib. Qalan pullar liseyin şagirdləri və valideynləri tərəfindən yığılıb. Mənbə qeyd edir ki, Sona Vəliyeva hətta liseyin mühafizəsinə tapşırılmış ki, liseydə işləyən xadimələr məktəbdən yuyucu vasitələr oğurlamasınlar deyə xadimələrin çantaları mütləq şəkildə yoxlanılsın. Bundan əlavə liseydə 2018-ci ilin fevralında ölüm hadisəsi olub. Məktəbdə kantində işləyən qadın məktəbin idman zalında ölüb.
Bu ölüm hadisəsi mətbuata sızmasın deyə Azər Vəliyevin dırnaqarası səyləri nəticəsində örtbastır edilib. Qadının cənazəsinin Qazaxa aparılması və dəfni üçün ailəsinə cəmi cümlətanı 1000 manat pul verilib. Belə əziz və dəyərli xalqın məmurların qarnı doysa da gözləri doymur ki, doymur. Allah doyursun bunların gözlərini. Bu təqdim etdiyimiz vergidən yayınma halları hamısı deyil. Bir tədbir görülməsə, davamlı olaraq bu məlumatları sizlərlə paylaşacağım. Ümid edirəm ki, aidiyyatı qurumlar hərəkətə keçər. Bu boyda haqq hesabdan sonra hörmətli İqtisadiyyat Naziri Mikayıl Cabbarov heç bir hərəkət etməsə, yoxlama aparılması üçün göstəriş verməsə və cinayət törətmiş şəxslər qanun qarşısında cəzasını almasa, Roşka demiş, mənim daha sizə deməyə sözüm yoxdur. Mənim daha ona sözüm yoxdur. Sözüm qutardı, başa düşürsən, xoddan nala. Ağstafanın hazırki və Yevlaxın sabiq icra başçısının və onların cinayətkar dəstəsinin əməllərini ifşa edən qurumlar yəqin ki, buna da bir əncam çəkərlər. Burdan haqqı pozulmuş media nümayəndələri, haqsız yerə həbsə atılmış neçə jurnalistin, evsiz kirayələrdə pis şəraitdə yaşayan jurnalistlərin, o jurnalistlər ki, onlar üçün tikilən binada jurnalistikaya aidiyyatı olmayan sadəcə Əli Həsənovun qılıncının altından keçmiş şəxslər də ev alıb, onların adından zamanında Əli Həsənovun vəzifəsindən qorxanlara üzümü tutaraq deyirəm ki, qorxmayın. O artıq vəzifədə deyil və ondan çəkinmək lazım deyil. Qılıncı kütləşib nə o yanı kəsir, nə də bu yanı. O indi özünün boynunu vuracaq qılıncın hayındadır. Allahın ədaləti danılmazdır. Allah sizi qorusun, əziz xalqım. Allah sizi Həzrət Əli xatirinə Əli Həsənovlardan qorusun.